Dəyərli dostlar, hörmətli izləyicilər, Xırdalan şəhərində Bakı-Sumqayıt yolunun kənarında əla bir altı otaqlı həyət evi çəkib göstərirəm. Sənədi kupça çıxarışdan mülkiyyətli 2 ədəd evimiz var burada. Təmir işləri yeni yekunlaşmaq üzrədir. Gəlib hər ikisini əldə edə bilərsiniz. Bakı-Sumqayıt yolunun kənarındadır. Mühəndislik Universitetinin Riyad Ticarət Mərkəzinin Təkər Mərkəzi adlanan hissənin yaxınlığındadır. Qapısının ağzına kimi asfalt küçədir. Elit bir ərazi, yüksək kontingentə sahib hündür böyük bağ evlərinin, villaların olduğu bir ərazidir, dəyərli dostlar. 2 sotaya yaxın torpaq sahəsində inşa olunub. Deməli, dəyərli dostlar, 6 otaqdan ibarətdir. Birinci və ikinci mərtəbə monolit betondur. 6 otaq, 6 otaq, 3 sanitar qovşaq, mətbəx sahəsindən ibarətdir. Birinci və ikinci mərtəbəsi monolit beton və istipoldur. Görürsünüz, çöl üstüyə çıxış bu tərəfdən də, digər tərəfdən də qoyulub. İndi gəlin buradan qonaq otağını göstərim. 40-45 kvadrat metrlik qonaq otağı mövcuddur. Tavanda sporlarla yanaşı gizli işıqlardan da istifadə olunub. Radiator xətləri ümumiyyətlə birinci mərtəbədə nəzərdə tutulmayıb. Hardasa 4-ün 11-12-yə uzunluğunda bir qonaq otağı hissəsidir. Buradan ilk mərtəbənin sanitar qovşağını göstərim. Qeyd etdiyim kimi 3 ədəd sanitar qovşaq var. 6 ədəd otaq, 200 kvadrat metr ev sahəsi mövcuddur. 2 sot yaxınlar üçün 1.7, 1.8 də torpaq sahəsidir, ümumi torpaq sahəsidir. Maksimum keyfiyyət üstünlüyü verilərək inşa olunmuş bir evdir, dəyərli dostlar. Pilləkəni betondan yığılıb, üzəri görürsünüz, mərmərlə işlənib. İkinci mərtəbədə yerləşir 2 sanitar qovşaq və 4 ədəd otaq. Sanitar qovşaqların biri ailə üçün nəzərdə tutulmuş yataq otağına məxsusdur. Burada belə bir yataq otağı, kolon və rigerlər vasitəsilə inşa olunmuş bir evdir. Tam yüksək keyfiyyətlə. Ümumi istifadə üçün nəzərdə tutulmuş sanuzel, 2 ədəd trap qoyulub, burada da duş kabin yığa bilirsiniz. Burada növbəti belə bir otaq. Xırdalan şəhəri, qeyd etdim ki, Milyonerlər məhəlləsində, Bakı Mühəndislik Universitetinin yanındadır. Baxın, Bakı Mühəndislik Universitetinin binası, bu da Blue City deyirlər. Həmin kompleks. Bütün otaqları kondisioner və televizion xətti çəkilib. Dəyərli dostlar, qiymət 168 min manatlıq kupçalı evdir. Alıcılara qiymətdə razılaşmaq mümkündür, endirim etmək mümkündür. Bu da növbəti otaq, ailə üçün nəzərdə tutulub. Buradan eyvan sahəsinə də çıxış qoyulub və özünə məxsus sanitar qovşaq. Qiyməti 168 min, real alıcılara real endirim olunacaq. Əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Sağ olun hələlik.